Salam hörmətli izləyicilər, Xalqlar Dostluğu metrosunun düz yanında 17 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində yaxşı təmirli bir mənzil təqdim edirik sizə. Mənzil 2 otaqdan ibarətdir, 97 kvadrat ölçüyə malikdir mənzil. Yəni 3 otağa düzəldilməyib, tam 2 otaqdan ibarətdir, 2 ayrı-ayrı sanuzeli var. Bütün otaqlar yerində, geniş və işıqlıdır, ölçü də kifayət qədər genişdir bu mənzil üçün. Buyurun mənzili izləyin. Mətbəxi görürsünüz hal-hazırda. Mənzilin sənədi çıxarışdır. Yəni kupça, ipotekaya yararlı müştərilər də əldə edə bilən mənzili. Bir daha qeyd edək, 97 kvadrat ölçüyə malikdir mənzil, tam 2 otaqlıdır. Mənzilin qiyməti barədə isə mənzil nağd olaraq satılır, nağd qiymətə təklif edilir. Qiymət 119 min manat. Sənəd çıxarış 97 kvadrat ölçü, Xalqlar Dostluğu metrosunun düz yanında. 17 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Hörmətlə, reklamlar.